Nərimanov rayonu polis idarəsi 18-ci polis bölməsinə müraciət edən Şirvan şəhər sakini Rəsul Mehdiyev sosial şəbəkədə onun videolarını paylaşan səhifənin istifadəçisi ilə tanış olduğunu və onunla görüşən zaman mobil telefonunun həmin şəxs tərəfindən oğurlandığını bildirib. Bölmə əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində həmin şəxs Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Ramin İsmayılov saxlanılıb. O ifadəsində törətdiyi cinayəti etiraf eləyibdi, yəni kiminsə inamından istifadə edib. Polis əməkdaşları İsmayılovun digər analoji cinayətlərdə iştirak edib etmədiyini araşdırır. Hər halda bu hal istisna edilmir. Onun əməllərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya Nərimanov rayonu polis idarəsi eləcə də 18-ci polis bölməsinə müraciət edə bilərlər.